Qardaş, belə keyfiyyətli, səliqəli, işini bilən ustalar hər adama, hər evə qismət olmur. Allah hərənin öz ürəyinə görə versin. Maşallah olsun, qoçaq işçidirlər. Allah canlarını sağ eləsin. Mən də onlara qəşəng öz əşliyim, hər kəsin görə biləcəyi və yeyə bilməyəcəyi öz təbii məhsulumdan hədiyyə eləyəcəm bu axşam. Özdəki bu kartonun şəninə şeirlər yazıb. Burada elə canlı deyim, dəyərli ustalarımda eşitsin. Bir kələm turşusu narlı soğanla, damağa dad verir qızartma kartof, soyutma bir yana, püre bir yana, kəsib süfrəsinin bəzəyi kartof. Əkmişəm mən səni soyuq fevralda, çəkmişəm nazını bir neçə ayda, könüldən duyğudan vermişəm payda, ən ülvi hisslərlə becərdim kartof. Torpağın altında sərvətlər yatır, axtaran axtarır, tapan da tapır, xörəyə dad verib ləzzət də qatır, süfrənin ikinci çörəyi kartof. Mən sənin dərdindən xəstə olmuşam, çöllərə düşmüşəm, məzun olmuşam. Mən sultan deyiləm, şair olmuşam. Qorxuram dillərə düşərəm kartof. Qorxuram dillərə düşərəm kartof. Necədir ay usta? Sağ olun, Allah köməyiniz olsun.